Nurəddin müəllim, İlham Əliyev niyə bu seçkilərə bu qədər tez tələsdi və bunun səbəbləri nədir? Bu hansı faktorlardan bağlı? Seçki haqqında İlham Əliyev sərəncam imzalayandan sonra ya funksionerləri bu seçkinin vaxtının dəyişdirilməsi ilə bağlı bir sıra iddialar ortaya qoyublar. Əslində, bunlar hamısı bütövlükdə tamamilə absurd, reallığı əks etdirməyən fikirlərdir. Mənim qənaətimcə, seçkilərin 6 ay qabağa çəkilməsi hakimiyyətin çox ciddi təşvişi, narahatlığı ilə bağlı. Çünki ölkədə sosial-iqtisadi vəziyyət olduqca çətindir. Getdikcə xalqın maddi durumu pisləşməkdədir. Neftin qiymətinin ucuzlaşması ilə bağlı çox əsaslı proqnozlar var. Ona görə də getdikcə ölkədəki mövcud narazılığın kütləvi etirazlara çevrilmə təhlükəsi var. Və bu təhlükəni artıran əsas faktorlardan biri ondan ibarətdir ki, Milli Şura mart ayından başlayaraq yüksələn xətt üzrə kütləvi aksiyalar keçirmək və bu seçkidə növbəti dəfə hakimiyyətin mənimsənilməsinə imkan verməmək iddiasını ortaya qoymuşdu. Hakimiyyət əsasən bundan narahat. İkinci ciddi narahatçılıq doğuran faktor rejimə qarşı beynəlxalq təzyiqlərin artmasıdır. Bugün dünyanın 7 ölkəsində Azərbaycandakı hakimiyyətin bilavəsdə özünü dəstəklətmək məqsədi ilə rüşvət paylaması ilə bağlı konkret adamlar haqqında cinayət məsuliyyəti maddəsindən istintaq aparılır. Və bu proses perspektivdə Azərbaycan hakimiyyəti və onun bilavəsdə bu cinayətlərdə iştirak edən funksionerlərinə qarşı sanksiyaların tətbiq olunmasını ciddi şəkildə rejimə qarşı bir təhlükəyə çevirir. Ona görə də hakimiyyət tezliklə seçki oyununu başa çatdırıb, təhlükələrdən özünü xilas eləməyə çalışır. Üçüncü ciddi faktor hakimiyyət daxili gərginliyin artmasıdır. Çünki sanksiya məsələsi rejimlə, milləti qarşı-qarşı, rejimlə hakimiyyətdəki məmurları qarşı-qarşıya qoya bilər. Burada xüsusi bir məsələni vurğulamaq istəyirəm. Hakimiyyət düşünülmüş şəkildə cəmiyyətdə daha fəal rol oynayan orta təbəqəni sıradan çıxarmışdır. Amma bugün 10 minlərlə məmurun işdən kənarlaşdırılması həmin məmur ordusunu rejimə qarşı qaldıra bilər. Və bu da bilavasitə rejim üçün çox ciddi təhlükə yaradır. Digər tərəfdən bugün işdə olan məmurların özləri də vaxtilə paket formasında küllü miqdarda maaş aldıqları halda bugün maaşlarını belə ala bilmirlər. Bunları cinayət məsuliyyəti təhlükəsində saxlayırlar, əksəriyyətə o işdə qalmaq istəmir. Bu da yeni bir, indiyə qədər hakimiyyətin qarşılaşmadığı bir sosial qrupun prosesə qoşulması anlamına gəlir. Bütün bu məcmu şəkilində təhlükələri bir araya qoyanda məlum olur ki, hakimiyyət növbəti dəfə seçkini saxtalaşdırmaq üçün cəmiyyətin təşkilatlanmasına imkan verməmək və tələm-tələsik bu prosesi yekunlaşdırmaq iddiasında. Nurəddin müəllim, Milli Şura İlham Əliyevin 11 aprelə seçkiləri növbədən kənar keçirilməsi sərəncamından sonra elə həmən gün Milli Şura Koordinasiya Mərkəzi üzrə Əli Kərimli bu barədə mövqe ortaya qoydu və elə həmən gündə Milli Şuradan boykot qərarı və miting qərarı gəldi. Özünüz eləyərsiniz də orada problem. Suala qulansaq da. Bildim nə demək istəyirsiniz? Müzakirələr necə aparıldı? Əvvəllər bildim. Aydındır, başa düşdüm o sualı da. Yəni, Milli Şuranın həmən günü boykot qərarı və miting qərarı oldu. Bu, əvvəldən planlaşdırılmış şəkildə idi. Milli Şuranın bu hava var idi, yoxsa həmən gün verilən qərar oldu? Ümumiyyətlə, nə Azərbaycan Xalq Cəbhəsi Partiyasının strukturu,
strukturlarında, nə Milli Şurada hələlik seçkilərlə bağlı heç bir müzakirə aparılmamışdır. İlham Əliyevin məlum sərəncamından dərhal sonra biz müzakirələri virtual sferada, internet şəbəkəsi vasitəsilə apardıq. Əvvəlcə paralel olaraq həm AXCP strukturunda, konkret olaraq partiyanın cari qərarlar üzrə səlahiyyətli orqanı olan Ali Məclisin rəyəsət heyətində və Milli Şuranın koordinasiya mərkəzində virtual müzakirələr başladı. Konkret olaraq hər bir rəyəsət heyətinin üzvü İlham Əliyevin bu sərəncamına adekvat olaraq hansı mövqeyi sərgilədiklərini ortaya qoydu və səs çoxluğunla seçkilərin mütləq boykot olunması və kütləvi aksiyalara başlamaqla bağlı qərar verildi. Bizim partiya daxili qərara paralel olaraq da Milli Şuranın koordinasiya mərkəzi toplandı, bizdən fərqli olaraq onlar toplandılar və analoji qərarın verilməsini qərarlaşdırdılar. Bizim əsas argumentimiz bundan ibarətdir ki, növbəti dəfə bu seçkiyə qatılmaq Azərbaycan xalqını öz məğlubiyyəti ilə barışdırmaq cəhdidir. Biz buna yol verməli deyilik. Ona görə də qərara gəldik ki, seçkiləri fəal boykot vasitəsi ilə dəyərləndirək. Yəni, biz təkcə müşahidəçi kimi dayanmayacaq. Eyni zamanda proseslərə mümkün olan bütün vasitələrlə təsir etmə iddiasındayıq və bununla əlaqədar olaraq artıq kütləvi aksiyaların başlanmasıyla bağlı qərarımızı da rəsmiləşdirmişik. Cəmiyyətdə belə fikirlər səslənir ki, Milli Şuranın təyinlədiyi bu aksiya, razılaşdırılmış aksiyalar hər hansı bir nəticə əldə edə biləcəyimi və əlavə fikirlər də səslənir ki, bu aksiyalar hansısa küçə və yaxud da daha geniş meydanlarda yürüyüş formalarında olmalıdır. Buna münasibət edəcək. Hazırda nə kütləvi aksiyaların forması, nə də vaxtı qərarlaşdırılır. Həm AXCP strukturlarında, həm də Milli Şurada bu istiqamətdə müzakirələr davam edir. Biz konkret situasiyaya uyğun olaraq daha effektli forma və vasitələrdən istifadə etmək fikrindəyik. Qaldı hansı formanın seçilməsi, aksiyanın harada keçirilməsi sualının cavabını Azərbaycan xalqının yaranmış situasiya adekvat reaksiyası vasitəsilə müəyyən eləmək olar. Əgər bugün xalqımız seçki saxtakarlığına qarşı təşkilatlanmış şəkildə, mütəşəkkil şəkildə razılaşdırılmış aksiyalara qatılmırlarsa, bunun üçün kifayət qədər mənəvi psixoloji zəmin yoxdursa, kiçik qruplar şəkilində rejimə qarşı getmək effektli ola bilməz. Ona görə də biz ölkənin tarixində həll edici naqisliklərlə zəngin bu seçki prosesinə, millətin reaksiyasına uyğun davranış nümayiş etdirəcək. Və təkrar eləyirəm ki, belə bir situasiyada və belə şərtlər daxilində zəruri olan istənilən addımı atmağa hazır. Mən hesab edirəm ki, Milli Şura növbəti dəfə ən düzgün qərarı qəbul etdi. Artıq söz Azərbaycan xalqına. Əgər bu xalq bugünkü məhrumiyyətlərə dözmək istəmirsə, mütləq Milli Şura ətrafında ümumxalq hərəkatına qoşulmalı və öz haqları uğrunda mübarizə aparmalıdır. Ölkəni çox böyük faciələr gördü. Bu təkcə sosial-iqtisadi vəziyyətlə bağlı deyil. Bugün ölkədə
intiharlar artıq qətliam səviyyəsindədir. Hər gün 5-6 insan öz canına qıyır. Ümitsizlik onu ölümə sürüklüyür. Bu cür reallıqla barışmaq istəməyən bir xalq mütləq bu rejimin növbəti saxtakarlığına yox deməli. Ona görə də biz Azərbaycan xalqından çox şey gözləyirik və biz spontan olaraq lokal şəkildə, regional xarakterli qalxınmaları Azərbaycanda baş verən ictimai-siyasi proseslərə ciddi zərbə hesab eləyir. Xalq təşkilatlanmış şəkildə, kütləvi şəkildə Milli Şuranın ətrafında birləşməklə mübarizəni davam etdirmək. Bugün ən çox müzakirə olunan məsələlərdən biri digər ictimai qruplar, siyasi partiyalar və s. Azərbaycan Xalq Cəbhəsi partiyası uzun müddətdir ki, bütün kütləvi aksiyalar və digər tədbirlərini Milli Şuranın çatısı altında reallaşdı. Bu, bütün cəmiyyət üçün açıqdır. Ayrı-ayrı fərddən, ictimaiyyət nümayəndələrindən tutmuş partiyalara qədər hər bir adam bu çatının altında özünü rahat şəkildə hiss etməklə öz vətəndaşlıq və qrup maraqları uğrunda mübarizə apara bilər. Biz xalqımızdan bu cür adekvat reaksiya gözləyirik. Hər kəsin qələbəsi, bütövlükdə Azərbaycan xalqının qələbəsidir və ümid varam ki, bizim bu çağırışa Azərbaycan xalqı adekvat reaksiya verəcək. Çox sağ olun.